Birkan Milli Parkında baş vermiş yangının bir istiqamətdə söndürülməsinə nail olunub. Digər istiqamətlərdə isə məhdudlaşdırılma olsa da tam söndürülməyib. Bunu Reala Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəis müavini Polkovnik Əkbər Novruzov dedi. Yangın baş vermiş ərazi dağlıq ərazi olduğundan bizdə olan məlumata görə ərazi dəniz səviyyəsindən 1600-1800 metr yüksəklikdədir. Əraziyə yangın bölmələri saat 20:05 dəqiqədə çatmışdır. Yangının söndürülməsinə Dövlət Yanğın Mühafizə Xidmətindən əlavə olaraq ərazidə Ekologiya Təbii Sərvətlər Nazirliyinin şəxsi heyəti və yük avtomobildə cəlb olunmuşdur. Yangının söndürülməsi işləri yangın baş verən andan operativ olaraq davam etdirilmiş. Fövqəladə Hallar Nazirliyi tərəfindən yangının qarşısının alınması, tam söndürülməsi işləri barədə müvafiq operativ tədbirlər görülmüş və baş vermiş yangın söndürülməsinə əlavə olaraq mülki müdafiə qüvvələrinin, eyni zamanda bizim xüsusi riski xilas etmə qüvvələrinin qüvvə vasitələri də cəlb olunmuşdur. Yangının söndürülməsində hal-hazırda 135 nəfər şəxsi heyət, onlardan 15 nəfər Ekologiya Təbii Sərvətlər Nazirinin şəxsi heyəti cəlb olunmuşdur. Verilən məlumata görə yangın iki istiqamətdə baş vermiş. Birinci istiqamət tamamilə yangın bölmələri tərəfindən söndürülmüşdür. İkinci istiqamətdə yangın tam məhdudlaşdırılmışdır. Hal-hazırda yangının tam söndürülməsi işləri davam etdirilir. Yangının söndürülməsinə eyni zamanda yangın avtomobillərindən əlavə Fövqəladə Hallar Nazirliyinin bir ədəd amfibiya təyyarəsi, iki ədəd helikopteri də cəlb olunmuşdur. Yangın baş vermiş ərazi yüksək kesitli olduğunda, yəni dağlıq ərazi olduğundan eyni zamanda güclü külək hal-hazırda yangının tam söndürülməsinə maneçilik törədir. Demək, yangın baş verən tarixdən bugünkü günə kimi ərazidə demək olar ki, güclü külək əsir. Əldə olan məlumata görə küləyin sürəti 18-23 metr saniyədən də yuxarıdır ki, bu da yangının hal-hazırda tam söndürülməsinə maneçilik törədir. Əkbər Novruzov həmçinin bildirdi ki, hazırda cəlb olunmuş qüvvələr tərəfindən yangının tam söndürülməsi işləri davam etdirilir.